Benim əzizlərim, bugün sizlərə Ulu Borçalımızın kəpənəkçi elinin hörmətli şairi, şair Məhsin bəy Göyüşov yaradıcılığından gözəl bir şeir paylaşıram. Başdı Borçalı. Şair yazır ki, o başdan bu başa gəzdim cahanı. Sənin tək cənnətə söylə tayhanı. Vaxtında dostunu, düşməni tanı. Səni görmək necə xoşdur Borçalı. Xıram çay sən deyən adi çay deyil. Nə də sızqalara selə tay deyil. Vermərik heç kimə ehsan pay deyil. Ürəklərdən axan yaşdır Borçalı. Nakəslər kəc baxır üzə gələndə. Ox olub batırıq gözə gələndə. Dilləri lal olur sözə gələndə. Başlarına düşən daşdır Borçalı. Dünən olmayıb sənə xəyanət. Çoxdan pozulubdur haqq, ədalət. Harda var səndəki vüqar, əzamət. Hər zaman hər yerdə başdır Borçalı.